Bizim kəndimizin adının mənası saf yurt mənasını verir. Ona görə ki, bu kəndin əhalisinin dili safdır, ədəbi dilə yaxındır, radio dilidir, havası təmiz, suyu təmizdir. Çoxlu kəhrizlər olub bizdə, bu saatda fəaliyyət göstərirlər bir neçəsi. Bizim kəndimizin tarixi çox qədimdir. Çoxlu böyük şəxsiyyətlər yetişdirib. Bunlardan biri Aslan bəy Safıkürskidir, Ağalar bəydir, Mahmud bəydir və bir sıra başqaları. Bunların içərisində Azərbaycan Xalq Cümhuriyyətinin üzvü olan, onun yaradanlarından biri olan Aslan bəy Safıkürski daha çox fərqlənir. Aslan bəy Ağalar bəy oğlu Safıkürski 1881-ci ilin sentyabr ayında bizim bu kənddə, doğma kəndimizdə anadan olmuşdur. Onun atasının da adı Ağalar bəy olub, qardaşının da. Ona görə ki, 1890-cı ildə Aslan bəyin atası Ağalar bəy vəfat etdikdən bir neçə ay sonra qardaşı dünyaya gəlib, onun da adını Ağalar qoyublar. Və Aslan bəy anası Maytaban xanımın və əmlərinin himayəsində qalıb. Anası Maytaban xanım dünya görmüş bir şəxsiyyət idi. O istəyirdi evladları savadlı olsun. Lakin Aslan bəy hələ çox kiçik idi. Burada oxuya bilmədi, çünki burada orta məktəb yox idi. O gedir Gəncəyə, qohumların evində qalaraq, onların himayəsində Gəncə klassik gimnaziyasına daxil olur və oranı bitirir. Oranı bitirdikdən sonra onun istedadı üzə çıxır. Hamı bilir ki, doğrudan da bu çox istedadlı bir gəncdir və o Xarkova yola düşür. 1901-ci ildə Xarkov Universitetinin hüquq fakültəsinə daxil olur. Lakin o düşünür ki, Peterburq narahat şəhərdir. Tələbələr daha çoxdur və çalışır ki, ora dəyişdirilsin, buna da nail olur. 1902-ci ildə artı ikinci kursu Peterburq Universitetinin hüquq fakültəsində davam elətdirir. Az bir müddətdə o, Peterburqda gündən günə genişlənən tələbə tətirlərinə qoşulur və bu tətirlərin ön sıralarında gedir. Ona görə də Peterburq Universitetində bir il oxuduqdan sonra, yəni 1903-cü ilin mart ayında Daxili Nizam İntizam Məhkəməsi Şurasının qərarına əsasən yarım il müddətinə oradan xaric edilir. Onun universitetə bərpa edilməsi təqribən 10 aydan sonra, 1904-cü ilin yanvar ayının 20-sində mümkün olur. 1907-ci ildə həmin universitetin hüquq fakültəsini qurtarır və vətən sevgisi, vətən məhəbbəti onu qaytarır Azərbaycana. Gəlir Gəncəyə, Gəncədə xeyli işləyir, antlı müvəkkil köməkçisi kimi 1911-ci ilə qədər fəaliyyət göstərir. Elə məhz bu illərdə Aslan bəy bir hüquqşünas kimi milli məsələlər, milli münasibətlər probleminə dərindən maraq göstərir və Azərbaycanın milli istiqlaliyyəti uğrunda genişlənən mübarizəyə qoşulur. Təsadüfü deyildir ki, Aslan bəy 1915-ci ildə Kiyevdə Peterburq Universitetinin hüquq professoru Bodian de Kurtilininin rəhbərliyi altında keçirilən Rusiya İmperiyasının qeyri-rus millətlərinin qurultayında Əmircanovla birlikdə Azərbaycandan rəsmi nümayəndə kimi iştirak edir və öz çıxışlarında ilk dəfə olaraq Azərbaycana milli muxtariyyət verilməsi haqda təklif irəli sürür. Sonralar o hiss edir ki, ümumiyyətlə dünyada böyük dəyişiklər baş verir. Dünyanın siyasi xəritəsində dəyişiklər baş verir.
onlarla dövlətlər istiqlaliyyət qazanır, müstəqillik əldə edir və elə bunun nəticəsi Azərbaycanda da olur. Azərbaycan xalqı da bu formalaşmanın daxilində olur və Azərbaycan da istiqlaliyyət əldə edir. 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyətinin formalaşmasında, yaranmasında, fəaliyyət göstərməsində Aslan bəyin də rolu çox böyük olur. Və beləliklə, Azərbaycan parlamentinin ilk deputatlarından biri də Aslan bəy Safgürdüzov olur. Qazaq qəzasından onu parlamentə üzv seçirlər. 18 ay müddətində onun işində çox fəal iştirak edir. Azərbaycan istiqlaliyyətinin möhkəmlənməsi, müstəqilliyinin qorunması uğrunda dönmədən mübarizə aparır. Parlamentin iclasında Aslan bəy Səfigürdüzkə Müsəlman Sosialistləri blokadından çıxış edirdi. Azərbaycan Cumhuriyyətinin möhkəmlənməsi üçün əlimdən gələni əsirgəməyəcəm. 100 il bundan əvvəl bizim vətənimiz Azərbaycan İran padşahının istibadından qurtarıb Rus imperiyasının əlinə keçmişdi. Hələ Rusiyada cumhuriyyət işlətməyi təhlükəli bir şey hesab ediləndə biz fəaliyyət göstərirdik və öz məsləkimizə inanırdıq və bilirdik ki, ən yaxşı tərzdə idarə ancaq cumhuriyyətindir. İndi məqsədimizə çatdıq. Bu işdə hamıdan artıq biz sosialistlər şad olduq. Ona görə də mən sosialistlərimiz adından deyirəm, yaşasın Azərbaycan Cumhuriyyəti! Sonra 1918-ci ildə artıq Xalq Cümhuriyyəti devrində o poçt və teleqraf naziri olur. Eyni zamanda o vaxtlar əmək naziri də o nazirlikdə bir fəaliyyət göstərirdi. Poçt, teleqraf və əmək naziri kimi fəaliyyət göstərir. 1919-cu ildə kabinetdə yenilik olur və indi isə o ədliyyə və əmək naziri vəzifəsini tutur. Bu zaman o, bütün Azərbaycan xalqının nüfuzunu qazanır. Ədliyyə işlərində yeniliklər edir. Məhkəmələri xalqa yaxınlaşdırır, ədalət məhkəməsi yaradırır və beləliklə o, bu fəaliyyətinə başlayır. Qısa müddət ərzində 857 xidmətçisi olan 54 poçt teleqraf müəssisəsi xalqın xidmətinə verildi. Azərbaycanda ilk beynəlxalq teleqraf xətti işə salındı. Aslan bəy Səfigürdüzkə poçt və teleqraf xidməti sahəsində kadr hazırlanması işinə də xüsusi diqqət yetirirdi. Məhz onun səyi nəticəsində 1919-cu ildə Bakıda xüsusi poçt teleqraf məktəbi fəaliyyət göstərməyə başladı və bir il müddətində həmin məktəbi 24 nəfər bitirdi. Ədliyyə və məhkəmə orqanlarının işində köklü dəyişikliklər yaratmağa çalışan Aslan bəy Səfigürdüzkə Respublikanın müxtəlif nazirlik, idarə və təşkilatlarında, ayrı-ayrı müəssisələrində israfçılıqla mübarizəni gücləndirmək, rüşvətxorluq hallarını aradan qaldırmaq, qanun pozuntularının qarşısını almaq məqsədi ilə ciddi tədbirlər həyata keçirdi. Aslan bəy Ağalarbəyoğlu Safgürdüzki 1919-cu ildə heç də təsadüfi olaraq Ədliyyə və Əmək Naziri vəzifəsini tutmamışdı. O, geniş zəkaya, böyük hüquqi biliyə malik olan bir şəxsiyyət idi. Azərbaycan Xalq Cümhuriyyətinin bütün mövcud olduğu 23 ay ərzində nə böyük işlər görmüşsünüzsə, onun hamısının daxilində Aslan bəy Safgürdüzkinin böyük əməyə olmuşdur. Ədalət mühakiməsinin bərpa olunmasında, xalqımızın, əhalinin təhlükəsizliyinin təmin olunmasında onun rolu böyük olmuşdur. Poçt işinin, teleqraf işinin yeniləşməsində, məhkəmələrin yenidən qurulmasında onun fəaliyyəti əvəzsiz olmuşdur. Lakin təəssüf ki, bu vəziyyət uzun sürmədi. 1920-ci ilin aprel ayının 27-dən 28-dən keçən gecə
Kırmızı Ordu'nun hisseleri, 11. Kızıl Ordu'nun hisseleri Bakı'ya daxil oldular. Belə bir çətin vəziyyətdə Azərbaycan Xalq Cümhuriyyəti, o cümlədən parlamenti istifa verməli oldu. Onların silahları parlamentə tuşlandı. Bir çox üzvlər xaricə mühacirət etdilər. Aslan bəy heç ara getmədi. Və nəhayət, Sovet devrində buna qarşı ittihamlar irəli sürüldü. Daim təqib olunmağa başladı. O cümlədən bizim yaxınlığımızda olan Qaraçınar və Mənaşır kəndlərinin erməniləri, o cümlədən Arutunyan və Nazaryan kimi adamlar donos yazdılar Aslan bəy Safıgürdüzkədən. Hər şey hazırladılar və onu mühakimə etməyə başladılar. Bu işlərdən Stalin də xəbəri var idi. Stalin əsərlərində Aslan bəy Safıgürdüzkəni bir əsər menşevik kimi qiymətləndirir və həmin ermənilərin donosuna əsaslanır. Orada göstərilir ki, güya 1918-ci ilin yanvar ayında Birinci Dünya Müharibəsi cərhələrindən Türkiyə istiqamətindən qayıdan əskərlərin eşalonlarını Şəmkir və Zəyəm stansiyalarında qavağını kəsirlər, quldurlara rəhbərlik eləyir güya, onları silahsızlaşdırırlar, meyitləri soyurlar, nağarlar. Bax, belə sərsəm ittihamlar irəli sürürlər. Nəhayət 1922-ci ilin dekabr ayında Popuyan adlı bir erməni sədrliyi ilə onu mühakimə edirlər. 1922-ci ilin dekabr ayının 1-dən 10-una qədər belə amansız məhkəmə prosesi gedir. Nəhayət ona heç bir əsas olmadan onu 3 il azadlıqdan məhrum edirlər. O, həbsxana şəraitini qurtardıqdan sonra yenidən Bakıda fəaliyyətini davam etdirir və nəhayət Azərneft şirkətində məsləhətçi kimi işləyir. Buna baxmayaraq yenə də onu daim təqib edirlər. Və o təqiblərə dözmür, uzun müddət xəstə olur və 1937-ci ildə Bakıda vəfat edir.